Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Orada müraciəti var. Günləri Qarabağ əlilərinə, şəhid ailələrinə və Qarabağ döyüşçülərinə buradan günləri Səryandan müraciətim var. Müraciətim bir Azərbaycan xanımın müdafiəsi içindir. Bir Azərbaycan şəhid qızının, şəhid xan qızının müraciətini eləyirəm. Bütün buradan Azərbaycanda nə qədər Azərbaycan kişiləri varsa hamısına müraciət eləyirəm. Müraciətim nədir? Deməli, Mirşahin Ağayev. Deməli, hər şeyi qoydun qırağa. Bütün rəqabətlər qaldı qırağa. İndi bir gündə apardığın mübarizə şəhid qızına qarşı elədiyin bu şərəfsizlik, vicdansızlıq, əxlaqsızlıqdır. Bir gündə isə müraciət eləyirsən ki, Sevinc Osman qızına ki, sənin jurnalistika fəaliyyəti saxlamasın, səni lüt şəkilləri şantaj edəcəm, parnuxa kasetləri paylayacaq. Meşahin Ağayev, diqqətlə qulaq as. Mən səni tanıdığım kimi tanıyıram, pis tanımıram. Sən ləyəqəti, şərəfi də tanıyıram, necə insansan. Meşahin Ağayev, sənin evində bəyəm ailin yoxdur. Anın yoxdur, arvadın yoxdur, qızın yoxdur, bacın yoxdur. Bunlar yoxdur səndə. Öz ailəsinin, qadınının, bacısının, anasının, arvadının qeyrətin çəkən oğlan, qeyrəti olan oğlan, hasısa şəhid qızına, Azərbaycan xanına qarşı belə mundar, cılız mübarizə aparmaz. Bugünləri demək olar ki, iqtidarla müxalifətin bugünləri mübarizəsi sonu gəlir bu qadınlarımıza. Xanımlara, qadınlara zərbə. Deməli, bu günləri sərbəst rəqabət yoxdur Azərbaycanda. İqtidarla müxalifət arasında rəqabət yoxdur. Deməli, hansı insan rəqabət apararsa, iqtidarla haqq sözünü deyərsə, onun qadınları ilə, qızları ilə, şantaj eləyərlər, başqa-başqa və Ramil Üsubov, Daxili İşlər Naziri, bəs Respublika Prokuroru Zakir Qaralov, bəs Milli Təşkilatçı Xidməti, siz baxmırsınız açıq aşağı dövlət kanalından Mirşahin Ağayev hasta qadını şantaj eləmək istəyir, şantaj yolu ilə. Bəs niyə cinayətçi qaldırmırsınız? Niyə bu cinayətçi qaldırmırsınız? Bu nə sözü sən şəhid qızına qarşı bir nəzə təxribat aparırsan, təbliğat aparırsan. Yaxşı, bu Ağayevlər, Mirşahin Ağayevin qohum ağrəbələri, bir Ağayev tapılmır ki, deyək ki, bu nə biabırçılıqdır. Mən burdan Mirşahin Ağayev sənin ailəyə qarşı hesab demirəm, sənin ailənin də yoldaşın da hasta bir kişinin qızıdır, hasta bir oğlanın bacısıdır. Neynəsin ki, o yazdıq qadın səhər kimi bir şərəfə, şərəfsizə ərə gəlib. Adamın avrı həyası olar, kişilgi mənliqi olar. Haradadır səndə bu avrı? Bir də Ağayevlər tayfasında bir kişi çıxmadı sənin, şapalağa qoyar sənin qulağının dibinə ki, bu nə sözü danışsa. Qadınla mübarizə eləsin, mübarizə aparmaq olmaz. Adamın əqidəsi qeyrəti olar. O arvatdan, o qızdan, o bacıdan, o anadan Mirşahin Ağayev səndə də var. Sənin də onun bacın, qızın, arvadın, uşağın var. Adamın qeyrəti olar. O Sevinc Osman qızı şəhid qızıdır. Onun atası sənin uğrunda, sənin balalarının uğrunda şəhid olub. Adamın vicdanı, əqidəsi olar Mirşahin Ağayev. Adamın həyası abrı olar. Bugünlər Azərbaycan qadını atdığın o çamur sənin öz ailəyə də yapışa bilər. Abrın hain kişilikin olsun. Elə biz ölməmişik, biz kişilər ölməmişik ki, sən hasısa qadının əxlağı ilə oynayasan. Tərbiyəsiz, əxlaqsız, efirə səhə bıraxan Azərbaycan kanalı səhə verənlər şərəfsizlərdir ki, bugünlər sən ağzına qədən sözü danışırsan. Abırsızlıq, həyatsızlıq eləmir, bəstürür. Bu milləti yığdız bura. Sağ olun. Nə qədər Azərbaycanda kişi varsa qalsın Mirşahin Ağayevin studiyasının bağlanmasına. Mirşahin Ağayevin o açlıq, o cındır real TV bağlanmalıdır. Xalqa mən müraciət edirəm. Bu qadından, bu qızdan hamımızın evimizdə anamız, bacımız var. Adamın abrı həyası olar Mirşahin Ağayev. Sənin evində o qadın qız var, zənən var. Mübarizə kişişmə aparmaq lazımdır. Qadınla mübarizə aparmazlar. Qadını şantaj eləməzlər. Adamın abrı həyası olar. Adamın qeyrəti namusu olar. Səhirə düzgün demişdi o Milli Məclisdə. Əliyev, Cəlal Əliyev. Doğrudan deyə o dediklərinə layiqsa, mən o dilimə gətirib sizə demirəm. Tərbiyəsiz, əxlaqsızın bir əxlaqsız. Adını da qoymuşsan Seyidəm. Seyid bu əxlaqda, bu tərbiyədə, bu qanacaqda olmaz. Seyidin alnı möhürə vurulan insan bu əxlaqda olmaz. Bu
Namussuzluq da qeyrətsizlik də olmaz. Sən ailələr səslənirəm Şahin Ağayev. Sən ailəndəkilər sənə başa salsın ki, kişi kişi ilə rəqabət aparar, mübarizə aparar. Mən qadınla mübarizə aparmazam. Abrun hayırlı olsun, kişilikün olsun. Sağ olun.